Salam Bakı FM Az Radyonun daimi izleyiciləri, sizləri xoş gördük. Show biznesdə öz sözü demiş, hər zaman qalmaqallarla yadda qalan Salyanın fəxri, Salyanın öz sözünü demiş, meyxana sözündə öz hər zaman öz musiqiləri ilə yadda qalan İlham Salyanlıdır qonağımız. İlham Salyanlı uşaq vaxtlarından el şənliklərində öz meyxanası ilə dillər əzbəri olub. Və bugün İlham Salyanlı qonağımız oldu və biz ictimaiyyətdən öz sorğumuzu götürdük ki, İlham Salyanlını necə tanıyırlar və onların fikrini öyrəndik və bizə də maraqlı idi. Buyurun sizlər də izləyin. Səmid Şahlaroğlu, Rasim Nəcəfov, Bakı FM Az Radio. Hörmətli tamaşaçılar və dinləyiciləri, bugün biz İlham Salyanın ocağında qonağıq. İlham qardaş, sizləri xoş gördük. Dərman qardaş, sizləri xoş gördük. İlham qardaşımıza bir sualımız var idi. Bədahətən meyxana nədir? Bunu öyrənmək istəyirdik sizlərdən. Əvvəla xoş gəlmişsiniz. Qədəmləriniz xoş olsun. Allah sana sağ olasın. Var olasın. Bədahətən meyxana, elə bədahətən meyxana oldu ki, meyxana doğrudan gəlir sənətli meyxananın incəliyinə varmaq hər şairin, yəni belə el arasında söz var, hər şairin yəni düşündüyü qədər də doğru ki, yəni meyxana çox asan sənətdir. Meyxana sənətin keçmiş-keçdiyi əzablı yolları var. Demiş ki, sənətə gəlməklə mən o el arasında iki saat gedirəm, o üç ay ilə beş ay. Amma əsər yaratmaq, meyxana aləmində əsər yaratmaq, elə bir əsər yaratmaq ki, misal üçün seçə bilərəm, o Səliyamızın dahi, məsəl üçün, Aşıq Pənahdan, ay mənim ana köyürüm. Nə qədər köy sahib var bu əsərdə oxumasaq. Meyxana da elə bir şeydir ki, bu günləri dediyin söz, dedinsə, bax, həyatdan gördüklərindir, qafiyədir hər bir tərəf, bax. Hərə baxırsan qafiyədir, indi otursan meydanda meyxana deyirlər, qafiyə çətini çəkirlər, amma hər bir şey qafiyədir. Bədaətən doğru ki, bədaətən, ani sual cavabdır. Sən onu dediyin dedin, demədin oyun səndir. Bu elə bir şey, bir dənə oyun da bu sənət. Kimin şansı var, şansla müəyyən müddət verilir insana. Şans insana 50 il, 40 il verilə bilməz. Bugünkü gündə sən Arbatan kəndində, sən buranın adı Arbatan deyil, Aybatandır. Aybatandır, bəli. Aybatandır, çünki tarixlərə nəzər salanda Aybatan, Arbatan var. Şərur, Naxçıvan da Şərur kəndində Arbatan var. Səlyan var, Suryan, hansı şəhəri Salyan. Salyan şəhəri. Amma bu diyor ki, buranın bir-birinə bağlılığı var əlbəttə. Səlyan tarixində mən adi bir hal deyirəm. Yardımı torpağından, dağlardan baxanda Peyğəmbər dövrünə gedirdi. Allahın məsələn anlamadım var. İnsanların o qədər gözündə nur olub. Bu vaxt nə zavad olub, nə maşın olub, nə sigaret olub, nə bir şey olub. Nə texnik olub ki, hamı Azərbaycan. Oradan baxanda səni, burada necə ki, hava qaralanda yardımlı talış dağları görkənir. Gəşkeş dağları görkənir. Oradan da baxanda Səlyanın Qarayazı düzü görkənir. Kürsay, 1515 kilometr Kürsayın ətrafına insanlar. O da tarix kəndindən biri də Arbatandır, biri də Qardaşbəylidir. Səlyanın tarixi çox dərinlik, Şeyx Əhməd dövrünə, Peyğəmbər dövrünə. Burada darüməmlilər uzaqdırlar Səlyana. Bu öyle belə şey deyil, bunun tarixin qədimlərə sürkənir. Bunun da tarixin çox qədimlərə, mən Peyğəmbər dövrünü deyirəm. Hər şey Selyuan da deyirlər. Burada... Lan sizə bir sualım da var. Və bir mahnınız da qısa müddətdə sosial şəbəkələrdə öz reyting qazanıb, bura Salyandır. Bizim tamaşaçılar üçün həmən mahnını ifa edərdiniz. Mən gözümü sevdim. Allah əmrində də can sağlığı versin bizim dostumuz canlarını. Bura Salyandı, gözəl ünvandı. Bizə meydandı, məkanım sanam. Sözü sözlərdən, izi izlərdən, gözü gözlərdən qanarım sanam. Bura Salyandı dahilər vətəni, maşallah igidləri ər-ərəni. Mən ana torpağımı çox sevirəm, çünki Salyandır yaşadan məni. Mən ana torpağımı çox sevirəm, çünki Salyandır yaşadan məni. Bura Salyandı, gözəl ünvandı, bizə meydandı, məkanım san. Sözü sözlərdən, izi dizlərdən, izi dizlərdən qanarım san. Bura Salyandı, gözüm bebeğimdir, ümidim, arzularım, dileğimdir. Bura Salyandı, gözüm bebeğimdir, ümidim, arzularım, dileğimdir. Mən sənə canı
feda eyleyene, o benim cismi canda üreyimdir. Ben sana canımı kurban eyleyene, o benim cismi canda üreyimdir. Burası el yandı, güzel vandı, bize meydandı, meşanım san. Sözü sözlerden, izi izlerden, gözü gözlerden, kananım san. Burası el yandı, güzelim vandı, bize meydandı, meşanım san. Sözü sözlerden, izi izlerden, gözü gözlerden, kananım san. Burası el yandı bu mesken dedinem, bülbül ol kül dedi gülşen dedinem. Burası el yandı bu mesken dedinem, gel yine kapıya yine ben dedinem. Ben vetenimden çıkmaram kenara, ben vetenimden çıkmaram kenara. Bunu ilhamdı diye sen dedin, bunu ilhamdı diye sen dedin. Burası el yandı, yandı, bize meydandı, mekanım sayan. Sözü sözlerden, gözü gözlerden, izi izlerden, kananım sen benim. Şekerim kendi, ay batan kendim, dalanım sana. Sen benim efendim, şekerim kendi, ay batan kendim, dalanım. Çok sağ olun, sesiniz var olsun. İlhan kardeşim, Allah sağınızı sayın. Doğuluk boya başa çattığın ay batan kendine, nese var mı bizim tamaşasına? Okusun ben okusun. Var, neyin okusun? Buyurun. Bu şair ve üçü oğlan vurdu, üç meşan özgür hakkını yazmasın. Allah size son sağlayacaksın. Var çok olup ama bir tane yani, çoğunluk okşanı var ona bir şekilde fermanı vermişsin. Arbatandı mekanımız bizim, o kent ütün dalanmaz bizim. Arbatandı mekanımız bizim, o kent ütün dalanmaz bizim. Kapına aynı ben dine kurban, senin her bir fendine kurban. O arbatan kendine kurban, çoktu bilip kananmaz bizim. Ay batandı mekanmaz bizim. Ay bütün Azerbaycan'a kurban, onun için ne Seryan'a kurban. Boyattığım ünvana kurban, hem setin hem asanmaz bizim. Ay batandı mekanmaz bizim. Ay gör ne kadar şairimiz var, sözünü diyen mahirimiz var. Ay batanlı sabirimiz var, onda şehir romanmaz bizim. Ay batandı meşanmaz bizim. Bakı'nın astara yolun sağı, Seryan olup ikir torbağı. Ay batandan çıkırdır tağı, bir de yoktu yalanmaz bizim. Ay batandı meşanmaz bizim. Senet yolun izleyeceğim ben, ay her ne dedim düz diyeceğim ben. İnşallah söz diyeceğim ben. Olan da toy nişanımız bizim. Ay batandı mekanımız bizim. Ay bizde hekimler de çalandı, çekme sigaret kadarandı. Cümbezeler canımız yandı, ama hayat bu ziyanımız bizim. Ay batandı mekanımız bizim. Bakı efem gelip konardı, Seryan ya arkada yardı. Seryan ay batan bir uzaktı, Seryan ay batan bir uzaktı.
Var kalbimde imamımız bizim. Var kalbimde imamımız bizim. Bu sözü dedim ferman gafleten. Dostlar inan durum tembeten. O kadar söz diyeceğim ben. Çalandı restoranımız bizim. Minnettarım. Vüvarla da yaksızdır aram. Kası bu cevam yoktu bu para. Ah var gelde heyecanımız bizim. Çok güzel. Aziz tamaşaçılar bizi yeni mekanda gözleyin. Sizin kardeşimiz bugün öğrenmek istedi. İlham Salyan'ın yakın dostu. İlham dostumuz Salyan'ın tekrarı. Güzel olurdu. Güzelleri var. Allah'ın dağı var. Günümüzü başımızı ucalırız. İnşallah. Sizde kalasın. Sizlere minnettarım, bugüne göre sizlere minnettarım. Her güneşe ön planda aşık. Söz əlavə edeyim, İlber əmin sözün qabağına söz əlavə edəmək məsələ olur. Qatın alarım, illər, əsrlər oldu. Azərbaycanın hər bir bölgəsində olmuşam. Hər bir bölgəsində başa elə o balkı başı olmaz. Bir də məsəl çəkirəm, görəm, boyun bir kəndində toydaydı. Qasım Aşbalı dostumuz da var mıydı? Hələ o qəhrəman, milli qəhrəman tutulmamışdan qabağda söyləymişik, Gürcistan dağında, nə bilir, ermənilərlə üzbəyəsi, nəsə. Həyat çevrilişdir, davam edir, əxarizə bir sürü yenişəliyi bir yoxsa. Amma orada bir soyda bir Göran kəndində bir soydaydıq. Mövzun üstünə danışır, amma Kamada elə bir iki danışır. Qalib Əlim, hamı Səriyanlı qonağımızdır. Xoş gəlib, bir dənə Adil müəllim gəlsin, oradan söz üçün. Amma mən də qardaşıma deyim ki, utanmıyam, sakitləmişəm deyim. Adil müəllim sözü oynadılar, qoçəliyi, maçəliyi, nə bilim, nə. Otur desə, İlham Səliyanlı qonağımızdır, qardaşlar nə qəliblər, əla, bir də almışlar, bir də həkim qardaşımız var, o bir də sözsün, İlham Səliyanlı söz var. Mən pul müdürüm ki, ona pul lazımsın, lazım. Yoksa adama pisəsin, illa, oradan 300 man, 200 man, 100 man, çörək alıb, evinə qəçsin, o halal olsun. Üstündən bir yerdə görün, dedim, qardaşıma dedim, bu düz hərək edilməmiyor, ya. O bilir, mən orada mikrofonu mən götürdüm, bütün auditoriya cəm edəcəm özümə, Allah da Allah məlum verir. Bir dənə hadisə toyda görüb, ya, mən. İndi bir də İlham Səliyanlı qonağımız deyib, tərpənmək istəyirdim. Qardaşım deyib, ola, durursan dur, nə tay, durdum ayağa, götürdüm mikrofon qonağı. Dedim, Azərbaycan bizim anamızdır, İlqar Əmin sözünə qüvvət verir. Amma mən ancaq qüvvət verirəm, sözün artığın gözəlliyi var. Da söz elə bir şeydir ki, nə qədər danışmadın, səndir. O səni idarə eləyəməz, danışdı söz səni idarə eləyəcək. Kişiyi də dilindən bağlayırlar, inəyi başından və bu adı məsələdir, İlqar Əmin sözündən. Çox sağ olun, hörmətli tamaşaçılar, bizləri izlədiyiniz üçün hər birinizə öz təşəkkürümü bildirirəm. Nəzərinizə çatdırıram ki, bizim YouTube kanalımıza abunə olmağı unutmayın. Biz də indi növbəti məşhuru çəkib siz tamaşaçılara göstərəcək. Hər birinizə öz təşəkkürümü bildirirəm. Var olun, sağ olun ki, Bakı FM Az Radionun daimi izləyiciləri var. Buradan hər birinə öz təşəkkürümü bildirirəm. Salyandan bizi böyük kütlə izləyir. Hər birinə öz təşəkkürümü bildirirəm. Bizim bölgələrimizdə Azərbaycanın cənub zonası Masallı, Lənkəran, Astara, Lelik, Yardımlı, Beləsuvar, Saatlı, Sabrabad, Neftçala və Quba, Qəbələ, Şəki ki, bizim daimi izləyicilərimiz var. Bakının özü daimi izləyicilərimiz var ki, hər zaman bizləri izləyir. Hər birinə öz təşəkkürümü bildirirəm. Və Bakı FM Az Radionun rəhbəri Şəhnaz Zeynalovaya öz təşəkkürümüzü bildirir ki, bugünkü gündə bizlərə şərait yaradır. Bölgələrimizdə yüksək səviyyədə çəkilişlərimizi aparırıq. İctimaiyyətə öz təşəkkürümü bildirirəm. Bizim dövlət məmurlarına öz təşəkkürümü bildirirəm.
Azərbaycanın, ümumiyyətlə bütün bölgəmizin icra hakimiyyətlərinin öz təşəkkürümü bildirirəm ki, bölgələrdə bizim çəkilişlərimizi aparmaqdan ötürü hər bir şəraitləri yaradırlar. Hər birinə uzun ömür can sağlığı işlərində uğurlar arz edirəm. Təşəkkür edirəm. Səmid Şahlar oğlu, Bakı FM Az Radio üçün.